seçkilere niyə qatıldım? Azərbaycanda məhv edilmiş seçki institutuna tövbə verəcəyimi düşündüm. Məqsədim bu istiqamətdə əlimdən gələni etmək, insanların seçki haqda təsəvvürlərində kök salmış stereotipləri dağıtmaq, seçkiyə vəzifə və hüquqlarını xatırlatmaq, əgər məni seçərlərsə, əsl millət vəkili necə olmalı olduğunu göstərmək idi. Təəssüf ki, əksəriyyətin təsəvvüründə millət vəkili haqda bir mif var. Millət vəkili potensiallı, enerjili, perspektivli gənc yox, vəzifəli, xüsusən də tükünün dibindən dırnağın ucuna qədər bataqlıqlarda boğulan qoca məmur olmalıdır. Biz namizədlərdə yaradılan məhdud imkanlara 1% də olsa, seçicilər isə qələbəmizin tanınacağına ümid vardırsa, seçicilərdə o 1%-lik ümid də yox imiş. Əksi olsaydı, seçkiyə gələrdilər. Dediyim kimi, seçici öz səsinin gücünə yox, pulun çatmayıbsa çətin seçilərsən gerçəyinə inanır. Bu ümitsizliyin memarı olan riyakar rejim bütün inzibati resursları səfərbər edərək seçki öncəsi seçki günü və seçki bitdiyi andan prosesi saxtalaşdıraraq damğasını vurdu. Sumqayıtın icra başçısı Zakir Fərəcov açıq aydın himayə etdiyi, bu günə qədərki fəaliyyətinə görə hörmətsiz məmur, ailə, ana, uşaq komitəsinin rəhbəri, hələ bir ailənin, ananın, uşağın dərdinə dərman olmayan Hicran Hüseynovana deputat elan etdirdi. Namizəd olduğum 41 say Sumqayıt 1-ci seçki dairəsi də ölkəmizin bütün bölgələri kimi sosial-iqtisadi problemlərin içərisində boğulur. Zakir Fərəcov Hicran Hüseynova kimi məmuru seçdirdi ki, sussun. Axı, yaxşı bilir ki, müstəqil, müxalif mövqeli namizəd seçilərsə susmayacaq. Seçicinin haqqını savunmaqdan çəkinməyəcək. Hər il dövlət büdcəsindən Sumqayıtın infrastruktur layihələrinə milyonlarla vəsait ayrılır. Zakir Fərəcov Hicran Hüseynovanı seçdirdi ki, əl ayağına dolaşan olmasın, o milyonları rahatça yesin. Sumqayıt şəhər və Qubadlı rayon icra hakimiyyətində çalışan məmurların namizədliyimi geri götürmək üçün dəridən qabıqdan çıxması sübut etdi ki, təkcə namizəd olmağımız mayası saxtakarlıqla yoğrulmuş rejimi necə silkələyib. Bu seçkidən sonra siyasi fəaliyyətimdə yeni dönəm başladı. Geniş auditoriya qazandım. Coratda yaşasam da məni tanımayan coratlılar artıq tanıyır. 41 saylı Sumqayıt 1-ci seçki dairəsinin şəhər sakinlərinin yarıdan çoxu ilə tək-tək ünsiyyətdə olmuşam, problemlərini dinləmişəm. Seçkiyə video faktlarla mənə verdikləri səslərin oğru komissiya üzvləri tərəfindən Hicran Hüseynovanın adına necə sayıldığını göstərdik. Hicran Hüseynovanın seçilmiş deyil, təyin olunmuş deputat olduğunu sübut etdik. Bu qədər rüsvayçılıqdan sonra parlamentdə necə oturacaqsa. Qazancımız o oldu ki, rejimin seçki saxtakarlığını addım-addım ifşa etdik. Əvvəlcədən də məqsədimizin bu saxtakarları daha çox ifşa etmək, daha fakt ortaya qoymaq olduğunu bildirmişdik. Təkcə 41 saylı Sumqayıt 1-ci dairəsindən bu saxtakarlıqları ifşa edən 100-dən çox akt bağlandı. Yüzlərlə video material ictimaiyyətə təqdim olundu. Bu materiallar həmçinin bütün şikayətləri oxumadan zibil qutusuna atan, verdiyi qərarlarla Azərbaycan qanunvericiliyini təhqir edən MSK-ya təqdim olundu. MSK ifşa olunan kütləvi saxtakarlıqlara kör oldu. Xalqın gözü isə xeyli açıldı. Korrupsiyonel saxtakar məmurların iç üzünü açaraq xalqa sübut etdik ki, bu gözəlin vətənin dərdi təkcə seçki biabırçılığından ibarət deyil. Həmçinin sistem bütövlükdə idbardır. Ən kiçiyindən tutmuş yüksək çinli məmuruna qədər öz mənafiyini güdür. Sistem dəyişməli, xalqın hakimiyyəti qurulmalıdır. Təbliğat dönəmində seçicilərimlə görüşlərimizdə tez-tez bu fikirləri səsləndirirdim. Mən zaten sizin vəkilinizəm, jurnalistəm. Jurnalist fəaliyyətim dönəmində təmannasız olaraq problemlərinizi işıqlandırmışam. Seçilməsəm belə, vəkiliniz olmaqda davam edəcəyim. Bu gün də edirəm. Təbliğat təşviqat dönəmində problemli insanlarla tanış olmuşam. Aliment ala bilməyən qadınlar, haqsız yerə pensiyaları kəsilmiş yaşlılar, qayğıları sadalamaqla bitməyən sakinlər var. Əminəm ki, Hicran Hüseynova deputat səlahiyyətlərini əldə etməyinə baxmayaraq, mənim qədər vətəndaşa faydalı olmayacaq. Mən həm Hicran Hüseynovaların korrupsiya əməllərini yazacağım, həm də seçicilərimin problemlərini. Seçkinin nəticələrini tanımıram. Təkcə 41 saylı Sumqayıt 1-ci seçki dairəsinin deyil, bütün dairələrin nəticələrinin ləğv olunmasını tələb edirəm. Azad və ədalətli cəmiyyət qurulana, xalqın hakimiyyəti bərqərar olana qədər doğru hesab etdiyim bu yolda yürüyəcəyim.